Azərbaycanın əlində Ermənistana qarşı tutarlı əsas var və Dağlıq Qarabağ münaqişəsinin həllini məhz ondan başlamaq lazımdır. Birinci növbədə mübahisə predmeti olmayan Azərbaycanın 7 rayonunun işğaldan azad edilməsi məsələsini qaldırmaq lazımdır. Axaraz xəbər verir ki, bu sözləri Rusiya Zabitləri Ekspert Şurasının üzvü Aleksandr Pirinciyev deyib. Onun sözlərinə görə hazırda Dağlıq Qarabağla bağlı mübahisəli ərazi terminindən istifadə olunursa, o zaman Ermənistan tərəfinin ətrafdakı 7 rayonu əlində tutması işğaldır. Və bu faktı əsas kimi istifadə etmək lazımdır. Düzgün yanaşmanı tapmaq vacibdir. Ermənistanın özünün də qəbul etdiyi faktlar irəli sürülməlidir. Söhbət Ermənistanın işğal etdiyi və heç vaxt Dağlıq Qarabağın mübahisəli ərazilərinə daxil olmamış Azərbaycanın 7 rayonundan gedir. Pirinciyev vurğulayıb ki, bu problem ətrafında müzakirələr aparılarkən, o dərhal Ermənistanın Azərbaycanın bu 7 rayonunun işğal faktı barədə danışır və onun həmsöhbətləri düşünürlər ki, əgər Ermənistan bu torpaqları işğal edibsə, onda çox güman ki, Dağlıq Qarabağda təcavüzə məruz qalıb. Bu 7 rayonun Azərbaycana məxsus olması haqda Ermənistan tərəfinin hazırladığı həqiqi sənədlər var və onlar şək şübhəsiz bu torpaqları azad etməlidir. Bundan başlamaq lazımdır. Bütün dünyaya ermənilərin işğalçı siyasətini ifşa etmək və sonra Qarabağın azad edilməsini tələb etmək lazımdır. Pirinciyev əmindir ki, əgər bu istiqamətdə fəaliyyət göstərilsə, 2020-ci ilin ikinci yarısında Qarabağın da işğaldan azad olunmasını gözləmək olar. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.